Kadrlardan da gördüyünüz kimi hazırda biz Şirvan Astanovkası kimi tanınan əraziyik. Burada biz özümüz də keçərkən avtomobillər bizə yol vermədilər. Halbuki bir şey qeyd edək ki, burada piyada zolağı var. Xahiş eləm onu göstərərdiniz. Və eyni zamanda piyada nişanı var. Onu da xahiş eləm operator göstərsin. Lakin əfsuslar olsun ki, burada nə sürücülər piyadaları gözləyir, nə də ki piyadalar sürücünü gözləyir. Və dəfələrlə bu ərazidə piyadaların avtomobil vurması ilə nəticələnir eyni hal. Ümid edirik, məsələ ilə bağlı aidiyyatı qurumlar tezliklə tədbir görər və biabırçı hallardan da biri budur ki, piyada zolağı görünmür. Yəni zebra həqiqətən də itib batıb və avtomobillər də burada çox laqeyd davranırlar. Yol vermirlər hərəkət iştirakçılarına. Hökumət bura svetofor, işıqfor lazımdır. Çünki qabaqdan yay gəlir. Millət hamısı bura parka, bu təzə parkımıza gəlir dincəlməyə. Çünki uşaqla, onun böyüklə, yaşlı gəlir. Bura hökmən bura svetofor lazımdır. Çünki burada vaxtilə svetofor olub. 70-ci illərdə burada işıqfor olub. Yollarda olan nişanlama xətləri aylar öncədən silinməsinə baxmayaraq, aidiyyatı qurumlar nədənsə heç bir tədbir görmür. Və nəticədə nişanlama xətləri olmadığından sürücülər piyadalara yol vermir və qəza şəraiti yaranır. Bu zaman bir məqam diqqət çəkir. Belə yerlərdə avtomobil piyadanı vurarsa, bunun məsuliyyətini kim daşıyır? Bu və digər məsələlərlə bağlı yol nəqliyyat üzrə ekspert Elməddin Muradlı ilə əlaqə saxlayıb məsələyə aydınlıq gətirdik. Yol hərəkətinin təşkili ilə bağlı meydana çıxan qüsurlar və bu qüsurlara görə baş verən yol nəqliyyat hadisələri çox təəssüflər olsun ki, Azərbaycanda çoxdur və belə hallarda təbii ki, bu yola cavabdeh olan qurumlar məsuliyyət daşıyırlar. Arada qüsur varsa, həmin ərazidə dərhal müayinə aparıb problemi aradan qaldırmaq lazımdır. Bunun üçün Dövlət Yol Polisinin də, Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin də, Bakı Nəqliyyat Agentliyinin də kifayət qədər səlahiyyətləri və imkanları var. Amma çox təəssüflər olsun ki, bəzən bu qurumlar öz məsuliyyətlərini doğru düzgün dərk etmirlər və icra eləmirlər. Bəzən gözlərinin qabağında aylarla eyni küçədə problem olur. Vətəndaşlar bir növ hay-küy salmasalar, müraciət eləməsələr gəlib ona baxan olur. İndi orada hər hansı bir piyadanı maşın vursa, piyadanın yaxınları məhkəməyə müraciət edib aidiyyatı qurumlara qarşı iddia qaldıra bilərlər ki, onların səhlənkarlığı nəticəsində bu hadisə baş verir. Bir neçə gün öncə Şirvan şəhəri Heydər Əliyev prospektində yol nişanlarının silinməsi ilə bağlı video süjet hazırlamışdır. Video efirə getdikdən sonra aidiyyatı qurum olan siqnal idarəsi sözügedən ərazidə piyada xətlərini bərpa edib. Və əlavə olaraq isə yollarda olan nişanlar yenisi ilə əvəz edilib və bu işlərin mərhələli şəkildə aparılacağı bildirilib. Biz də ümid edirik ki, aidiyyatı qurumlar bundan sonra bu məsələləri diqqətdə saxlayıb, həm sürücülərin, həm də ki piyadaların həyatı təhlükəyə düşməsinin qarşısını almış olarlar.